Qənimət bəy, bu sual üçün ayrıca təşəkkür edirəm. Çünki bir var ki, biz hərbi baxımdan 2 ilin nəticələrini, bugün cəbhədə olan fərqləri qiymətləndirək. Bir də var ki, biraz strateji bir baxış olmalıdır. Biz cəhd eləyək strateji olaraq tərəflərin itki və qazanclarını, uğur və məğlubiyyətlərini qiymətləndirək. Əlbəttə ki, Ukraynanın da çox ciddi itkiləri var. İlk növbədə insan itkisindən söhbət gedir. Bilirsiniz, indi Ukrayna haqlı olaraq İtkiləri haqqında açıq məlumat vermir. Amma mən yalnız bir rəqəm deyə bilərəm, bu artıq rəsmi rəqəmdir. Demək, Ukraynada yalnız qolunu, qıçını itirmiş hərbçilərin sayı 90 min nəfərdir. Baxın, bunu protez qoymaqla bağlı mən bir proqrama baxdım. Almanların iştirakı ilə dünyanın, Avropanın bütün qabaqcıl klinikalar gəliblər Ukraynaya kömək edirlər. Ukraynanın buna tək gücü çatmaz. Və 90 min nəfər hərbçiyə qolunun, qıçının protezini düzəltməklə bağlı iş gedir. İndi siz təsəvvür edin, itki burada 100 minlərlədir, əlbəttə ki. Ukraynanın da böyük itkisi var, o cümlədən dinc əhali içində, uşaqların içində itkilər var. Bu çox böyük itkidir və Ukrayna bu böyük itkini gözə aldı, müstəqilliyini, ərazi bütövlüyünü, azadlığını, demokratiyanı qorumaqdan ötürü. Yəni bu... Əvəzi ödənilməyən itkidir. Amma bunu Ukrayna şuurlu şəkildə gedib. Çünki istiqlaliyyəti başqa cür qorumaq olmur. Çox təəssüf ki, əgər qonşuluğunda Rusiya kimi imperiya pərəst qüvvə varsa. Başqa böyük itkisi nədir Ukraynanın? Əlbəttə ki, şəhərləri dağılıb, böyük əraziləri. Məsələn, təsəvvür edin, söhbət 20%-dən artıq ərazidən gedir ki, neçə müddətli işğal altındadır. Böyük şəhərlər demək olar ki, yerlə bir edilir. Rusiyanın müharibə taktikasında biz Suriyadan da bilirdik də. Başqa cür bacarmırlar, artilleriya ilə, raketlə, bütün binaları ucdan tutma dağıdırlar, yerlə bir eləyirlər. Və o cümlədən Ukraynanın iqtisadiyyatı çox ciddi zərbələr alır. Bunların hamısı var. Amma baxın görək, Ukraynanın indi uğurlarına baxaq biz. Mən əlbəttə Rusiyanı da təhlil edəcəm, hələ Ukraynanı deyirəm. Bəli, Ukraynanın iqtisadi itkiləri... Bu infrastrukturla bağlı, şəhər təsərrüfatı ilə bağlı itkiləri çox böyükdür, amma onun hamısı yüksək səviyyədə bərpa olunacaq. Baxın, artıq Avropa Birliyinin ümumi bir daxili qərarı var. 460 milyard dollardan artıq vəsaitlə Ukraynanın bütün iqtisadiyyatını, şəhərlərini ən yüksək səviyyədə müasir standartlarla bərpa edəcəklər. Başqa sözlə, savaşdan sonra Ukraynanın yaşayış binaları da, infrastrukturu da, iqtisadiyyatı da, zavod və fabrikləri də savaşdan əvvəlkindən müqayisəyə gəlməz dərəcədə daha yaxşı olacaq. Ukrayna bu savaşın sonunda müasir, qabaqcıl bir Avropa dövlətinə çevrilmiş olacaq. Siyasi baxımdan isə artıq Ukrayna qarşısına qoyduğu ən əsas vəzifələrə nail olub. Nədir bu? Ukrayna Avropa Birliyindən namizədlik statusu alıb. Artıq bu faktdır ki, Rusiya nə eləyir eləsin, Avropa Birliyi çox qüdrətli, qüvvətli bir birlikdir və Ukraynanı öz sıralarına qəbul edəcək. Baxın, bu tale yüklü, əslində bu savaşın arxasındakı əsas məqsədlərdən biri deyilə bu. 2003-cü ildən Ukraynanın azadlıq mübarizəsi, avrointeqrasiya mübarizəsi gedir. 20 ildən artıqdır, Rusiya buna imkan vermir. Amma nəticə itibarilə bugün əminliklə demək olar ki, Ukrayna Avropa Birliyinin üzvü olacaq. Ukrayna NATO-nun da üzvü olacaq. NATO-ya üzvü olana qədər artıq o minimum proqram həyata keçirilib, bütün böyük yeddiliş dövlətləri Ukrayna ilə ayrıca saziş imzalayırlar, onun qarşılığı öhdəlik götürürlər ki, NATO üzvülüyünə qədər konkret olaraq baxın, ABŞ-da, Almaniyada, demək ki, Böyük Britaniyada, Fransada, bütün böyük yeddilik ölkələr, hətta böyük yeddilikdə olmayan ölkələr, məsələn, deməli, Danimarka belə bir sazişi imzaladı. Başqa Avropa ölkələrdə belə sazişi imzalayacaqlar. Üzərinə könüllü öhdəlik götürürlər ki, biz səni NATO üzvü olana qədər Rusiyadan qoruyacaq. Baxın, bu da çox strateji bir qərardır. Beləliklə, Ukrayna bu savaşda müəyyən bir insan itkisinə, infrastruktur, şəhər təsərrüfatı itkisinə məruz qalıb, amma öz taleyini müstəqil mənada həll edib. Bütün dünyada öz dövlətinin, millətinin prestijini qaldırıb. Bugün Ukrayna dünyanın ən hörmətli, nüfuzlu ölkələrindən biridir. Ukraynalılar dünyanın ən nüfuzlu xalqlarından biridir. Gələcəkləri çox aydın təsəvvür olunur. Hamı bilir ki, bu ağır zamanlar keçəcək, amma
Şərqi Avropada güclü bir dövlət olacaq, müasir bir dövlət olacaq və o Ukrayna olacaq. Ona görə də hesab edirəm ki, Ukraynanın əlbəttə ki, strateji qazancları daha böyükdür. Rusiyada. Rusiyada açığı mən hansısa Rusiyanın qazancını tapa bilmirəm deməyə. Rusiya nəyi qazanır? Heç nəyi qazanmıyor. Amma itkiləri saymaqla qurtaran deyil. Mən ən böyük hesab elədiyim, ən önəmli hesab elədiyim bir neçəsini vurğuluyum. Hərbi baxımdan. Rusiya faktiki bu savaşda, savaş dövründə iki böyük dənizi itirir. Baltik dənizini itirir, Qara dənizi itirir. Baxın, Rusiyanın son 300 ildən artıq tarixi bu iki dəniz uğrunda savaşlarda keçir. Rusiya milyonlarla insan itirib ki, Baltikdə olsun, Qara dənizdə olsun, öz donanmalarını yaratsın və oradan Avropaya hökm eləyə bilsin. İndi deməli, bu savaşın nəticəsində Finlandiya və İsveç NATO-ya qoşulur. İndi İsveçin son addımı qalıb, həll eləyəcəklər onu. Macaristan məcbur olacaq o son addımı da atmağa və beləliklə İsveç və Finlandiyanın NATO-ya qəbul edilməsi. Bir, NATO-nun gücünə güc qatdı. Bu dövlətlər ola bilsin ki, əhalisi çox böyük deyil, amma hərbi baxımdan çox müasir və güclü dövlətlərdir. NATO-nun imkanlarını artırdı. Üstəlik, söhbət təkcə bu iki ölkənin hərbi gücündən getmir. Strateji mövqeyindən gedir ki, Baltik dənizi bugün artıq NATO-nun qapalı dənizinə çevrildi. Baltikin ətrafı çox böyük bir perimetr üzrə 7000 kilometrlik bir əraziyə sahibdir. Onun bir 300 kilometri Rusiyanın əlindədir. Yəni, o Rusiyanın oradakı olan hissəsi faktiki mühasirədədir. Baltik donanmasının artıq Rusiyaya heç bir faydası yoxdur. Ağılları olsa o donanmanı oradan çıxardarlar. Çünki artıq o donanma heç nə eləyə bilməz. NATO-nun ovcunun içində qalıb o donanma. Ona görə də Baltik dənizi artıq strateji olaraq Rusiya üçün itirildi. Biraz əvvəl mən vurğulamışdım Qara dənizin taleyini. Əminliklə deyirəm ki, Qara dəniz də Rusiya üçün bu müharibənin sonunda itirilmiş olacaq. Əlbəttə ki, Rusiyanın öz ərazisində Qara dənizə çıxışı var. Soç tərəfdən müəyyən bir çıxışları olacaq. Amma artıq Qara dənizdə hegemonluq Rusiyanın bir daha əlinə keçməyəcək. Qara dənizdə de facto NATO-nun daxili dənizinə çevriləcək. Ayrıca fərdi olaraq, dövlət olaraq Qara dənizin ən qüdrətli dövləti olacaq Türkiyə. Bir mənalı şəkildə bu savaşa qədər də Qara dənizdə Türkiyə donanması ilə Rusiya donanmasına bərabər bir donanma idi. Amma Rusiya donanmasının itirilməsi ilə indi Türkiyə dövlət olaraq Qara dənizin ən güclü dövlət olacaq. Amma bütövlükdə Türkiyə özü də artıq gələcəkdə Ukraynada, digər ətrafdakı dövlətlər də Bolqarıstan, Rumuniya hamısı NATO üzvü olduqlarına görə gəlib Gürcüstana qədər, hətta Gürcüstan da o yola gedir. Beləliklə, orada da Qara dəniz donanmasının taleyi də Baltik dəniz donanmasının Rusiya üçün taleyi kimi olacaq. Qara dənizdə Rusiya üçün itiriləcək bu müharibənin nəticəsində. Bilirsiniz bu nə deməkdir? 300 illik Rusiya imperiyasının bütün qazanımlarının hərbi strateji baxımından Avropadakı bütün qazanımlarının itirilməsi deməkdir. Bu strateji məğlubiyyətlərdir. Növbəti üçüncü hərbi baxımından strateji məğlubiyyət Rus silahının məğlubiyyətidir. Bu savaş Rusiyanın silahının, texnologiyasının Qərbdən, xüsusilə Amerika Birləşmiş Ştatlarından nə qədər geridə qaldığını nümayiş etdirdi. Baxın, elə bizim qardaş Türkiyə həmin o S-400-ləri almağın müqabilində görün nə qədər böyük zərərə düşüb, F-35 proqramından kənarda qaldı. İndi o S-400-lər nəyə yaradı? Nəyə yaradı? Mən soruşuram o S-400-lər. Onu Ukrayna özünün əlində olan primitiv silahlarla vurub sıradan çıxardı. Amma hələ F-35 demirəm, F-22 demirəm, F-16-ların qorxusu artıq Rusiyada şok yaradı. Və bunu bütün dünya görür. Rusiyanın bütün silah sistemləri yararsız çıxdılar. Demək, böyük dəmdəsgahla, pəhəpəhlə təbliğ edirlər, kalibr raketləri, ovcunun içindəki kimi vurur hər yeri, heç kim tuta bilmir, hamısını da özü təqdim edirdi Rusiya prezidenti Putin. Kinjalları tutmaq mümkün deyil, İskəndərin qabağında durmaq mümkün deyil. İndi nə oldu? Amerikanın 80-ci illərdən istehsala başladığı o Patriot sistemləri, Kinjalları da, kalibrlər də, İskəndərlər də bütün Rusiya silahlarını %100 saxlayır. İndi %100 olmasın, %98 olsun, %95 olsun. O cümlədən IRIS-T sistemləri, NASAM sistemləri, Qərbin silahlarının mükəmməlliyi,
neçə nəsil öndə olduğu çıxdı ortalığa və Rusiya dünya silah bazarındakı yerini itirir. Təkcə ona görə yox ki, silah satacaq halı yoxdur, tapdığı silahı döyüşə göndərir. Həm də ona görə ki, artıq o silahlar prestijini itirdi. Onların keyfiyyəti aşağıdır. Hindistan artıq Rusiya silahını almır. Baxın, Hindistan çox böyük bir bazar idi Rusiya silahı üçün. Türkiyə artıq üzünü çevirdi. Ay bir ara danışırdılar, yox biz neydir F-16-ını, biz Ruslardan təyyarə alırıq. Kimdir indi Rusiyadan təyyarə alan? Rusiyanın təyyarələri göz qabağında deyilmi? Bir həftədə onun 7-sini bircə Patriot sistemi sıradan çıxardırsa, bu ildə 365 təyyarə deməkdir. Necə onun qabağında durmaq olar? Yeri gəlmişəm. Müqayisədə üçün biləsiniz ki, məsələn, Rusiya indi bu saat o rəqəmlər gizli saxlanılır. Amma haradasa 15-20 döyüş təyyarəsi istehsal edə bilir bir ildə. Bir həftədə 7 döyüş təyyarəsi itirən ölkə cəmi il ərzində də 15-20 döyüş təyyarəsi istehsal edə bilir. Yəni, ona görə də Rusiya silahı dünya bazarını itirdi. İnsan resursu baxımından Rusiya böyük bir demografik fəlakət yaşayır. Baxın, indi orada 300-400 min üzərində insandan itkidən gedir. Hələ müharibə heç bəlkə də ortasına gəlib çıxıb. Hələ nə qədər davam edəcək və bundan sonraki hissədə Rusiyanın itkiləri daha çox olacaq. Çünki indi uzaq vuran sistemlərdən Ukrayna istifadə edir. F-16-lardan istifadə olunacaq və indi bundan sonra tətbiq olunan silahlar daha dağıdıcı olacaq Ukrayna tərəfindən. İndi yeri gəlmişən ən mühüm xəbərlərdən biri bu 2 ilin tamamında odur ki, artıq Qərb müttəfiqləri bəyan elədilər ki, Ukrayna F-16-lar vasitəsilə Rusiyanın daxilindəki hədəfləri də vura biləcək. Təsəvvür edirsiniz mi nə deməkdir? Bu o deməkdir ki, həmin F-16-lar Rusiyanın o Avropa hissəsindəki hərbi obyektləri də sıradan çıxarda biləcəklər. Və biz artıq F-16-larsız bunun şahidiyik. Sosial şəbəkə istifadəçiləri görürlər ki, Ukraynanın özünün istehsal elədiyi uzaq məsafəyə uçan həmin o sihalar vasitəsilə 1000 kilometr məsafələrdəki obyektlər vurulur. Silah zavodları vurulur, yanacaq məntəqələr vurulur, neft ayırma zavodları vurulur. Rusiyanın iqtisadiyyatı çöktürülür, hərbi sənaye kompleksi çöktürülür və Rusiyanın hərbi sənaye kompleksi çox ağır zərbə alır. Növbəti strateji məğlubiyyət. Bu sanksiyaların nəticəsində Rusiyanın texnoloji baxımından geridə qalmağı təmin olunur. Baxın, bugün indi primitiv şeylər düzəldə bilirlər. Demək, o kamikadze dronlar və s. Bunlar primitiv silahlardır əslində. Amma daha müasir silahlarla bağlı Qərbin texnologiyası olmadan Rusiya irəli gedə bilmir. Və əgər indiyə qədər şərt olaraq deyirəm, Rusiya hərbi baxımdan, texnoloji baxımdan 15-20 il geridiysə Qərbin müasir sistemlərindən, indi həmin o fərq müharibədən sonra olacaq 30 il, bəlkə daha artıq. Ona görə texnoloji baxımdan ağır məğlubiyyətə düçar olur Rusiya. İqtisadi baxımdan trilyon dollarlar zərər dəydi Rusiyaya. Trilyon dollarla ölçülən. İndi o 1 trilyon, 2 trilyon, 3 trilyondur, onu hesablamaq lazım. Çünki burada özəl sektorunda böyük itkiləri var. Dövlət rezervlərinin böyük itkiləri var, əldə olunmayan gəlirlər var. Rusiya Avropa bazarını itirdi demək olar ki, öz yanacaq resurslarını ki, Avropaya satıb böyük pullar qazanırdı. Çox olarım demək olar ki, mütləq əksəriyyətini itirib. İqtisadi baxımdan Rusiyanın itkilərini təsəvvür eləmək üçün bir neçə rəqəm vermək istəyirəm. Məsələn, təsəvvür eləyin ki, 2022-ci ildə müharibə başlayan ili Rusiyanın xarici ticarətdə müsbət saldosu, yəni satdığı, ixrac elədiyi məhsulların dəyəri aldığından 340 milyard artıq idi. 340 milyard dollar müsbət saldosu vardı. İndi ötən ilin ərzində nə qədər olub bu rəqəm? 140 milyard. Görün, nə qədər düşdü bir ilin ərzində? 200 milyard düşdü. Yəni, cəmi bir ilin ərzində Rusiyanın ixracı ilə ithalın arasındakı nisbət 200 milyard Rusiyanın əleyhinə dəyişdi. Bu günləri indi sizi oradan Rusiya təbliğatından xəbər olan təbəqəyə üçün deyirəm mən. Aldatmağa çalışırlar ki, bəs Avropa yerində sayır, amma bizim ümumi daxili məhsulumuz 2% artıb, 3% artıb. Bu, Rusiyanın hər şeyi yalan dedik ki, bu da yalandır. Rusiyanın bugün ümumi daxili məhsulunun düz 7% hərbi xərclərdir. Hərbi xərclər və hərbi sənaye kompleksi 7%. Təsəvvür edin, NATO-da heç dövlətlərin yarısı 2% xərcləmir müdafiəyə. 7% xərcləyir. Və bugün gözə kül üfürməklə məşğuldurlar. İqtisadiyyatımız var. Neymiş bu iqtisadiyyat? 2 milyon insan
Gedib hərbi zavodlarda işləyir gecə gündüz. Mərmi düzəldir, aparıb atırlar Ukraynada yoxdur. Tank düzəldir, aparırlar orada deməli Ukrayna vurur, yoxdur artıq. Başqa deməli ən müxtəlif hərbi sursatlar düzəldirlər, onun ömrü bir ay çəkir. Onun iqtisadiyyata nə dəxli var? Minlərlə müasir qərb şirkətləri Rusiya bazarını tərk ediblər. Onun yerini doldurmaq mümkün deyil. Təsəvvür eləyin ki, Rusiyanın elə çox belə deyək, müasir sahələrə getməyə, hələ avtomobil bazarı düşüb Çinin əlinə. İndi deməli Çin avtomobillərinə böyük bir belə necə deyim, ona əl çatmaz bir şey kimi baxır ruslar. Təsəvvür eləyirsiniz? Bütün müasir brendlər, böyük şirkətlər Rusiyanın iqtisadiyyatını tərk ediblər. Rusiyanın itkiləri trilyonlarla dollarla ölçülür. 300 milyard dollardan artıq vəsaitinə əl qoyulub. Onlar deməli dondurulub və onun gəlirləri Ukraynaya veriləcək. Özü də gələcəkdə Ukrayna üçün istifadə olunacaq. İndi onun yolunu axtarırlar ki, o vəsait necə olsun ki, Ukraynanın bərpasına xərclənə bilsin. Onun bir yolu tapılacaq. Rusiyadan çox ciddi şəkildə reparasiya alınacaq. Müharibədə vurduğu zərərin əvəzi ödəniləcək. Rusiyanın üzərinə minlərlə sanksiya qoyulub. O minlərlə sanksiya Rusiyanın iqtisadiyyatını batırıb, real olaraq batırıb. Bugün dediyim kimi, həmin o bir təhər o təkər fırlanır, iqtisadiyyat varmış kimi görünür. Çünki hərbi sənaye kompleksi və bir də ərzaq istehsalı edirlər. Amma texnoloji baxımdan hər şey təyyarələrini hal-hazırda söküb xarab olanlara istifadə eləməklə məşğuldurlar. Bu, o vəziyyətdədirlər. Texnoloji baxımdan çox böyük gerilik yaşayırlar və Rusiyanın strateji olaraq bu savaşda qalib gəlmə şansı yoxdur. Mən Rusiyanın o strateji məqlubiyyətini, itkilərini çox sadalaya bilərəm, amma cavab çox uzun olmasın deyə siyasi yeşuna gəlmək istəyirəm. Siyasi baxımdan Rusiya bu savaş nəticəsində özünü təklədi. Baxın, bir neçə dəfə BMT baş məclisində bu məsələyə baxıldı və hər dəfə Rusiyanın əleyhinə 140-dan artıq ölkə səs verdi. Bu çox önəmlidir, dostlar. Çox önəmlidir. 140-dan artıq ölkə Ukraynanı haqlı bilib, Rusiyanın işğalını pisləyən müxtəlif qətnamələrə səs veriblər və bu hər dəfə baş verib. Rusiyanın lehinə bəs kimlər səs verib? Baxın, indi həmin o Donbasdakı əraziləri işğal eləyib gözünə birləşdirib. Kimdir onu tanıyan? Suriya, Şimali Koreya, Nikaragua. Bəs hərbi baxımdan Rusiyanın müttəfiqləri kim qalıb? İndi bütün ümidləri Şimali Koreya ilə İrana qalıb. Hətta Belarus belə açıq şəkildə dəstəkləmir, amma Belarusun belə deyək də orada aradan çıxmaq imkanı da yoxdur. Olsun yaxşı, bir də Belarus. Rusiya özünü iki super dövlətdən biri sayan Rusiya görün indi hansı vəziyyətdə qalıb? Şimali Koreya və İrana möhtacdır. Başqa kimsə özünə hörmət edən dövlətlər yanında durmurlar. Bəli, hələlik Azərbaycan rəhbəri də daxil olmaqla MDB dövlət başçıları ildə bir-iki dəfə başına yığışırlar, tam təklənməsini imkan vermirlər. Amma o da müvəqqətidir. Baxın, indi son sanksiya paketlərinin böyük hissəsi bilirsiniz kimə ünvanlanıb. Rusiyanın sanksiyadan yayınmasına kömək eləyən ölkələrə və şirkətlərə. Ona görə Qazaxıstandan Ermənistana qədər, Türkiyədən Azərbaycana qədər bütün o dövlətlər ki, az çox hansısa yollarla, dolayı yollarla da olsa Rusiyanın müəyyən sanksiyalardan yayınmağına kömək edirdi, onların hamısı artıq bundan sonra bu işdən əl çəkməli olacaqlar. Rusiya özünün dünya iqtisadiyyatındakı rolunu itirir və dünya siyasətindəki rolunu itirir, təklənir. Uzun zaman bizə təbliğ edirdilər ki, BRICS Rusiyanın ətrafındakı böyük bir birlikdir, NATO-ya qarşıdır, Avropa Birliyinə qarşıdır. Baxın, BRICS-də üzv olan ölkələrdən Cənubi Afrika Respublikasına Putin gedə bilmədi. Çünki dedilər ki, sən həbs olunacaqsın. Hindistana getmədi, gedə bilmədi. Braziliyaya gedə bilməyəcək. Braziliya deyir ki, mən təminat vermirəm ki, gəlsən həbs olunasan, yoxsa həbs olunmayacaqsan. Bu BRICS-dir hələ. Uzun müddət bütün millətlərin, xalqların başbeyinə aparırlar ki, Çin bizim arxamızdadır. Çin arxanda olub neyniyib? Ucuz neft qaz alır səndən. Amma bax gör, sənə hərbi dəstək verirmi? Vermir. Hətta Çin bankları belə Rusiyaya dəstəkdən çəkindilər. Nəyə görə? Çünki qərbin sanksiyalarına məruz qalmaq istəmirlər. Türkiyə bankları belə Rusiya ilə əməliyyatları dayandırdılar. Nəyə görə? Çünki qərbin sanksiyalarına tuş gəlmək istəmirlər. Ona görə də deməli siyasi baxımdan nəticəsi nədir bu savaşın? Nəinki yeni bir imperiya qura bilmədi Rusiya ətrafında. Ətrafında mərkəzdən qaçma qüvvələr artdı. Keçmiş Sovet Respublikalarından, Ukraynadan əlavə Moldova və
Gürcistan da Avropa Birliği'ne namizət statüsü kazandı. Ermənistan da bu statüsü kazanacağı lap yaxındadır. Eminem ki, Azərbaycanın da bu statüsü kazanması yaxın bir müddətdə mümkün olacaq. Baxın, Orta Asiya uğrunda indi mübarizə gedir. Və mən deyə bilərəm ki, Orta Asiyanın özündə artıq Qərbin bir parçasına çevrilmiş Türkiyənin mövqeyi bu saat Rusiyadan üstündür. Demək, beləliklə, Rusiya özünü təklədi, tamamilə təklənmiş vəziyyətdə qaldı, təcrid olundu, Şimali Koreya ilə dünyada paralel göründü, bərabər göründü və Rusiyanın lideri ilə bağlı beynəlxalq cinayət məhkəməsinin qərarı var. Deməli, Rusiya bu müharibədə məqlub olacaq, Rusiyanın genişlənmə perspektivləri yoxdur, Rusiya rəhbərliyinin ağlı çatıb, nə qədər tez bu savaşdan çıxsa, yəni Ukrayna ərazilərindən çıxıb, bir səhv eləmişik, dayanırıq artıq deməkdən başqa yolları yoxdur. Savaş davam etdikcə Rusiyanın strateji itkiləri də daha da artacaq.